İmran Xanı sevənlərdən onun haqqında xoş fikirlərinizi bizimlə bölüşün ki, səsimizi dünyaya çatdıraraq İmran Xana dəstək olaq. Pakistanın keçmiş baş naziri İmran Xan küldə ittiham olunub. Cinayətçi Pəncab əyalət polisi tərəfindən Məhəmməd Naimin tələbi ilə Xanın özü onun rəhbərlik etdiyi Təhriki İnsaf Partiyasının əsas üzvləri və bir neçə keçmiş nazir də daxil olmaqla 150 nəfərə qarşı qaldırılıb. İddiaya görə Xan və tərəfdarları ötən cümə axşamı Səudiyyə Ərəbistanına səfəri zamanı yeni baş nazir Şehbaz Şərifə qarşı miting təşkil ediblər. Qeyd edək ki, Şərif və nümayəndə heyətinin üzvləri Mədinədə Məscid Ən-Nəbəvini ziyarət edərkən yüzlərlə insan onun əleyhinə şüarlar səsləndirməyə başlayıb. Pakistanlı zəvvarlar olduğu güman edilən şəxslərin oğru və xain deyə qışqıraraq Şərif və onun nümayəndə heyətinə qarşı nalayiq ifadələr işlədiblər. Səudiyyə rəsmiləri insidentdə iştirak etdiyi iddia edilən 5 Pakistan vətəndaşını həbs edib. Pakistanın özündə isə İslamın ən müqəddəs məkanlarından birində baş verənlər küfr kimi qiymətləndirilib. İmran Xan və onun tərəfdarlarının günahı sübut edilərsə, onları 10 il həbsdən tutmuş ölüm hökmünə dək müxtəlif cəzalar gözləyir. Qeyd edək ki, bu barədə Oxu Azriyə Navosti istinadə məlumat verib.